Siyasi cəhətdən mürəkkəb dövrdə Azərbaycanın Avropanın enerji təhlükəsizliyində oynadığı rol bir daha önə çıxır. Bugünlərdə Rumıniya mətbuatında Azərbaycan qazının bu ölkəyə tədarükü ilə bağlı məlumat yayılıb. Bulqaristan prezidenti də son açıqlamalarının birində Azərbaycandan idxal olunan qazın önəmindən bəhs edib. Rumıniya mətbuatında yayılan məlumata görə bu ildən Azərbaycan qazının bu ölkəyə tədarükünə başlanılacaq. Qazın nəqli Sokar şirkəti ilə Rumıniyanın Romqaz şirkəti arasında imzalanan müqavilə əsasında mümkün olacaq. Cənub qaz dəhlizi vasitəsilə həyata keçiriləcək tədarük bu ilin yanvar-aprel aylarında 300 milyon kubmetr qazın Rumıniyaya nəqlini nəzərdə tutur. Это результат, скажем, хорошего сотрудничества между Bu iki şirkət arasında münasibətlərlə bərabər iki dövlət arasında mövcud olan strateji münasibətlərin nəticəsidir. Biz 2009-cu ildən strateji tərəfdaşıq. Rumıniya Avropa İttifaqının üzvü olaraq bu müqaviləni imzalayan ilk ölkə oldu. Qaz layihəsinin məhz iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümündə işə düşməsini də simvolik hesab edirəm. 30-letiyə iki stronnih diplomatikih odnoşeniy mezhdu Rumıniyay i Azərbaycanım. Bu arada Bulqaristan prezidenti Rumen Radev, Türkiyənin Enerji və Təbii Sərvətlər naziri Fatih Dönməzi qəbul edərkən bildirib ki, Bakıda təqdim olunacaq Azərbaycan təbii qazının Avropaya əlavə tədarükü layihəsi minimal vəsaitlə Avropaya əlavə həcmdə təbii qazın dərhal nəqlinə imkan verəcək. Görünən odur ki, 2023-cü il Azərbaycan qazının nəqli baxımından xüsusi əhəmiyyət kəsb edəcək. Düz 10 il bundan öncə, 2013-cü ildə Azərbaycan ilk dəfə Avropaya gedəcək marşrutu müəyyənləşdirmişdi. Azərbaycan Avropadakı qaz alıcıları ilə ilkin alqı-satqı müqavilələrini imzalamış və Şahdəniz 2 üzrə layihəni sanksiyalaşdırılmışdı. Hesab edək ki, düz 10 il sonra Azərbaycanın əlavə Avropaya verəcəyi 10 milyard kubmetr qazla bağlı da həmin hadisələr yaşanacaq. Hatırladaq ki, bir müddət əvvəl Buxarestdə imzalanan müqavilə ilə Qara dənizin dibi ilə çəkiləcək kabel sayəsində yaşıl enerjinin də Azərbaycandan tranzit ölkə olaraq Gürcüstana, oradan isə Rumıniya və Macaristana çatdırılması nəzərdə tutulub. Bu isə Azərbaycanın Avropanın enerji təhlükəsizliyində oynadığı rolun bir daha nümayişi olacaq. Anar Abbasov, Zaur Ağamir, İlqar Abdullayev, İTV Xəbər.